Faizsiz kreditli ev alan müştərilər, ev axtaran müştərilər mütləq ekranlara yaxın əyləşin. Bütün məlumatlar video daxilində nəzərinizə çatdıracağım. Evin birinci, ikinci və ikinci mərtəbənin yekunu monolit betondur. Hər mərtəbədə monolitdən istifadə olunub. Birinci mərtəbənin döşəməsi, mərtəbə arası və ikinci mərtəbənin üst hissəsi monolit betondur. Ağla tikilmiş bir evdir. Faizsiz daxili kreditlə satılır. Buradan evin yanına və arxasına keçid qoyulub. İki tərəfdən, o tərəfdən və bu tərəfdən zirzəmisindən keçid qoyulub. Baxın, bu hissədən zirzəmiyə keçid. Deməli, belə bir alt hissə gördüyünüz monolit betondur. Bu hissədən də aşağı hissəyə keçid qoyulub. Buranı da göstərim sizə. Dəyərli dostlar, belə bir alt hissə var. Sot yarımda inşa olunub, belə bir həyətyanı sahəsi var. Birinci mərtəbə bütünlüklə monolit beton və istipoldur. Daxil oluruq evə. Evin qiyməti təklif olunur 110.000 manatdan. Faizsiz daxili kreditlə satılır. 50.000 manat ilkin ödəniş tələb olunur. Qalıq 60.000 manat borcu isə 36 ay ərzində aylıq 1667 manat olmaqla satıcıya qaytarırsınız. İlkin ödəniş və aylıqların hər biri notarius vasitəsilə həyata keçirilir. İlkin ödənişi ödəyəndən sonra gedib notariusdan alqı-satqı edirsiniz. İlkin ödənişi ödəyəndən sonra evə köçüb yaşaya bilirsiniz. Birinci mərtəbə bütünlüklə istipoldur. Kollektor sistemi burada yığılıb. Və evdə yaşaya da aylıq ödənişləri notarius vasitəsilə həyata keçirirsiniz. Paket Kuçalı dövlət ipotekasına yararlı evdir. Burada monolitdir, üst hissədə monolitdir. O hissəyə də çıxış qoyulub, istənilən alıcı gəlsin. Nərdivan təşkil edilir, çıxsın, baxsın. İkinci mərtəbənin sanuzu ilə əvvəldən axıracan cüt daşla kolon və ricerlər vasitəsilə tikili bu ev. Yataq otaqlarından biri. Buradan növbəti belə bir yataq otağı. Masajır da yerləşir, dəyərli dostlar. 6 nömrəli məktəbin yaxınlığı qapıya kimi asfalt yoldur. Bu otaqdan eyvana çıxış qoyulub. Burada 810 ev idi. Təkcə bu qalır, bir ədədi qalır. Fürsətdən yararlanın. Belə bir görürsünüz, sağda solda hər birində yaşayış var. Bu gördüyünüz bir 20 metrlik spüsk var orada. O hissəyə də trap döşənilib. Hər bir məlumatı mənfisi ilə, müsbəti ilə nəzərinizə çatdırıram ki, gəlməmişdən məlumatınız olsun. Tək şəxsiyyət vəsiqəsi ilə satılır. Banka borcunuzun olub-olmamağının əhəmiyyəti yoxdur. Təkcə Azərbaycan vətəndaşı olmağınız kifayətdir. Qeyd etdiyim kimi 110.000 manatdan 50.000 manat ilkin ödəniş tələb olunur. 60.000 borcu isə notarius vasitəsilə hər ayda 1667 manat olmaqla ödəyib bu evə sahib ola bilərsiniz. Təkcə bu qalır, dəyərli dostlar. Digər evlərin hər biri satılıb və tək şəxsiyyət vəsiqəsi ilə satılır. Daha ətraflı məlumat üçün evə baxış keçirmək üçün mənimlə əlaqə saxlayın. Evin tikintisi barədə də dedim. Birinci, ikinci, üçüncü mərtəbə monolit betondur. Sağ olun, hələlik.